Bura Laçın rayonunun Şeylanlı kəndidir. Bu dağıdılmış, viran olmuş ev Şair Kürd Mehbalının evidir. Şair Kürd Mehbalı gözəl insan, gözəl şair, müdrik bir adam idi. Birinci Qarabağ savaşında əsir düşdü, şəhid oldu. Allah rəhmət eləsin deyək. Və 30 ildən sonra gəlib buraları ziyarət eləmək bizə də qismət oldu. Bir vaxtlar atam Saskinində, Ağbulaqdan Şair Kürd Mehbalının evinə, ocağına çox gəlib gedib. Övladları da gəlib ziyarət eləyib, Allah onlara da can sağlığı versin. Və mən öz doğma elimizə, obamıza gələndə içimdən gəldi Şair Kürd Mehbalıya bir şeir yazdım. Onu Zülfüqar Dubeytisi üstündə oxuyum, siz də qulaq asın. Səndə qalan Kürd Mehbalı, hanı dağlar, hanı dağlar, haray çəşif səs deyirəm mən qəribi tanı dağlar. Vətəndə qürbət oldu mu? Elsiz gəmlərə doldu mu? Qəmzənin sası soldu mu? Söylə bilim barı dağlar. Yeah!
Çaylar sinemde çağladı, garip el sinem dağladı, yaralarım kan ağladı, bir melhem ver sarı dağlar.